Vaxtınız xeyir, Baku Aktual efirdədir. Əslində, aktual məsələlərimiz çoxdur, gündəm də çox zəngindir. Yay ayları olmasına baxmayaraq, nə siyasi, nə də ümumiyyətlə dünyada proseslərdə heç bir səngimə yoxdur, aktivlik var. Ən azı düşünürdük ki, şimal yarım kürəsində yay dövründə müəyyən bir siyasi hadisələrdə bir stabillik, sakitlik olacaq. Amma əksinə, proseslər daha da sürətli gedir və yeni-yeni proseslər baş verir. Azərbaycan da regional funksional bir oyunçu kimi və regionda sözü olan, söz sahibi olan bir oyunçu kimi artıq çox fərqli bir xarici siyasəti ilə seçilir. Ard-arda bir həftənin ərzində baş verən beynəlxalq tədbirlər, görüşlər elə bunu deməyə əsas verir. Ən maraqlı hadisələrdən biri də Azərbaycan prezidentinin Pakistana səfəri idi. Bu, çox böyük bir səfərdir. Həm tarixi mənada, həm iqtisadi, siyasi, sosial və eyni zamanda mənəvi baxımdan. Əslində, nə baş verdiyini hər biriniz gördünüz, elə qarşılanma anından. Yəni, Azərbaycan prezidentinin bir nömrəli bortu Pakistanın hava sərhəddini keçən kimi hansı münasibət oldusa, sona qədər o münasibət davam edir. Elə bugün də Azərbaycan prezidentinin artıq Pakistanın prezidenti ilə görüşü və geniş tərkibdə görüşü, dünən də baş nazirlə görüşü, baş nazirin özünün qarşılaması, toplardan yayılım, atəşləri, bütün bunlar elə-belə deyil, dostluğun, qardaşlığın və eyni zamanda bir çox düşmənlərə görk ola biləcək bir münasibətin nümunəsidir. Və ən maraqlılar da təbii ki, açıqlamalar oldu, mətbuatı açıqlamalar oldu. Həm Azərbaycan prezidentinin, həm Pakistanın baş nazirinin mətbuatı açıqlamalarında söylədikləri fikirlər əslində olduqca fərqli deyildi, məzmunca çoxdan bəri bildiyimiz məsələ idi, amma indi sanki bir qədər fərqli səsləndi. Bəlkə də bu dəyişən reallıqda. Bütün bunlar əlbəttə Ermənistan üçün elə-belə ötüşmür. Ermənistanda həm siyasi, həm ictimai mühitdə hər bir şey detallı müzakirə olunur, hər xəbər müzakirə olunur. Dünəndən erməni mətbuatı sözsüz ki, Pakistan səfərini, ondan öncə Türk dövlət başçılarından Şuşa, da keçirilən qeyri-rəsmi zirvə toplantısını və əlbəttə ki, biraz da ondan əvvəl Astanada olan tədbiri geniş işıqlandırırdılar və burada təhlükəli məqamların Ermənistan üçün olduğunu deyirdilər. Bütün bunları müzakirə eləmək istəyirik, qonaqları təqdim edin, müzakirəmizə başlayıq. Rauf Arifoğlu, Yeni Musabat Media Qrupunun rəhbəri, Tural Gəncəliyev, Milli Məclisin deputatı və Elçin Aloğlu, araşdırmaçı jurnalist. Xoş gördük hamınızı, icazənizlə Elçin müəllimdən başlayardım birincisi. Elçin bəy, əslində çox maraqlı siyasi hadisələrin bəlkə də içindəyik. Əlbəttə ki, bu COP-un böyük təsiri var ki, COP-a görə də siyasi fəallıq daha da çoxalıb və Azərbaycan prezidentinin eyni zamanda digər dünən bizim spikerimizin BRICS-də əslində tarixi bir fikir səsləndirdi ki, Azərbaycan da BRICS-lə bağlı bir mesajı ötürüldü və elə spikerin də fəal olması, nazirlərin də çox fəal görüşlər keçirməsi əlbəttə ki, COP-la bağlı, amma təkcə COP-la bağlı deyil. Dünyada sanki kimsə harasa tələsir. Ən çox tələsənlərdən biri də ABŞ-dir. Elçin, qısaca nə baş verir və nələr olacaq sizcə? Baş verənləri, əgər biz dəyərləndirsək, siyasi, geosiyasi, hərbi, iqtisadi və maliyyə baxımından çox danışmaq olar. Amma qısa desəm, tarix yenidən öz məcrasına qayıdır. Vaxt ilə Deyli, Mağol Sultanlığı, vaxt ilə Qəzdən hökumdarı vaxtında Azərbaycan xalqı ilə Pakistan xalqı arasında sıx əlaqələr indi yeni müstəviyyə çıxır. Yəqin tamaşaçılarımız bu barədə az məlumatındır, amma Pakistan üçüncü prezidenti etnik Azərbaycanlı olub, Cəmu və Kəşmir ştatını quran şəxs Azərbaycanlı olub, Əli Xan Səndar, sonra Pakistan nazirlər arasında çox sayılı Azərbaycanlı olub. Ona görə Pakistan və Azərbaycan arasında əlaqələr kimsə də bir qədər həyəcan və yaxud da təəssüf və yaxud da təəccüb doğurmaq. Təəssüf və həyəcan doğuran amillər təbii ki, qərbdədir və həyəcan doğuran amillər isə bizim dostlarımız arasındadır. Azərbaycanın yürütdüyü çox şaxəli siyasətdə vektor istiqamətləri artıq dəyişir. Qərb bizdən balanslaşdırılmış siyasət istəyir. Yəni, biz hamı ilə qərbin maraqlarını nəzərə alaraq siyasət yürütməyimiz istəyir. Və balanslaşdırılmış siyasət ümumiyyətlə Azərbaycan diplomatiyasına, çağdaş diplomatiyasına zidd bir məsələdir. Biz millətin maraqlarını və dövlətin mənafirinə əsaslanan bir siyasət yürüdürük. COP29 və BRICS məsələlərinə gəldikdə isə Azərbaycan bu diplomatiyasının yeni səviyyə çıxır. BRICS
Qızıl milyarda qarşı qlobal cənubun müəyyən mənada müqavimətidir. Çünki bütün dünya Avropa İttifaqından və yaxud da NATO-dan ibarət deyil. Azərbaycanla Çin arasında bağlanan strateji tərəfdaşlıq, Vaşinqton formatında danışıqların davam etdirməsi üçün ABŞ-ın bilavasitə Azərbaycana çox çobud şəkildə təzyiq etməsi və bizdən tələm-tələsik sülh müqaviləsinin imzalanmasını istəməsi, bu bir ayrı ingilislər demişdən mahnının mövzusudur. Yeri gəlmişim, sizi verişdə bir məsələni səsləndirmək istəyərdim. Gallup International və Freedom House-un güya müstəqil şəkildə hazırladıqları sorğu və hesabı. Bunlar arasında bir mənalı olaraq ABŞ Dövlət Departamenti durur və James O'Brien'in ABŞ Dövlət Katibi Antony Blinken'in Avropa və Avrasiya üzrə məsələlər üzrə müavininin Azərbaycana tez gəlib getməsi təsadüfi deyil. Bunun çox aşırı bir sirri var. O da nədən ibarətdir? James O'Brien sabiq Yugoslaviya məsələləri üzrə Serbiyaya qarşı məhkəmə prosesləri üzrə ixtisaslaşıb. Həmən məhkəmə prosesləri indi Azərbaycana qarşı hazırlanır. ABŞ bir əlinlə bizə sülh təklif edir, digər tərəfdən isə bizə tələ hazırlayır. Buna hazır olmalıyıq. Sülh müqaviləsini bizə tələm-tələsik imzaladaraq, sonradan bizə qarşı məhkəmə iddiaları qaldırmaq və bu məhkəmə iddialarını Yugoslaviya prosedindən istifadə etmək və bu məsələdə Avropa İnsan Hakları Məhkəməsi cəlb ediləcək, Beynəlxalq Ədalət Məhkəməsi cəlb ediləcək və digər məsələlər olacaq. Biz də bunu bilirik. Və bildiyimiz üçün də gələcək təzyiqlər, gələcək pressingdir, çox çobud pressingdir bulacaq Azərbaycana. Qarşısını almaq üçün biz preventiv tədbirlər görməliyik. Preventiv tədbirlər arasında nə var? Birincisi, Türk dili dövlətlərin bir araya gəlməsi, Türk Dövlətlər Təşkilatının daha aktiv məsələyə keçməsi, qoşulmama hərəkatının fəaliyyətinin daha da aktivləşdirilməsi. Qərbin illərlə bizə təlqin etməyə çalışdı. Millətin öz müqəddəratını təyin etmə hüququnu biz indi Astap Bender demişkən mavi zolaqlı nəlbəkirə qəlbin özünə qayıtaq. Əgər millət öz müqəddəratını təyin etməkdə azadırsa, onda biz də tələb edirik ki, Kayak adaları, yəni Yeni Kaliforniyada, Korsikada, Sardinyada, Kanadanın, Britaniya, Kvebeki və Kolumbiya əyalətlərində, Antariyada və digər yerlərdə millət öz müqəddəratını təyin etsin. Sonda onu demək istəyərdik. Azərbaycan diplomatiyası artıq Braziliya futbolunu olur. Braziliya futbolunun isə bir qanunu var. Müdafiə çəkildinsə, uzacaqsın. İkinci qanun, siz istədiyiniz qədər qol vura bilərsiniz. Hesab bizim xeyrimizdir. Elçin müəllim, danışa-danışa biz elə Pakistan görüntülərini gördük. Prezidentin dünənki səfəri və dünən keçirilən görüşlər, bugün də o görüşlər davam elədi. Artıq prezidentlə görüş oldu. Ümumiyyətlə, Elçin müəllim əslində çox ciddi məsələlərə toxundu. Biz bu beynəlxalq məhkəmə məsələsinə də ötən həftə erməni mətbuatında belə bir material getdi ki, Azərbaycan tərəfi sülh danışıqlarında bir şərt kimin Ermənistanın bütün beynəlxalq məhkəmələrdə iddialarını geri götürməsini tələbində qoyub. Yəni, bu yenilənmiş bir informasiya idi. Bu, erməni mətbuatında getdi və hətta ofislərdən də açıqlamalar aldılar. Amma təəssüf ki, rəsmi açıqlama olmadı Ermənistanın təmsil edən. Amma bütün hallarda Pakistan elə mi gücdü və elə mi tərəfdaşdı ki, bütün bunlar bizi bir çox məqamlarda sığortalaya bilər? Rauf bəy, necə düşünürsünüz? Birincisi, bu məhkəmə məsələləri ilə bağlı elə indi efirə girməmişdən əvvəl Paşinyanın münasibəti açıqlandı ki, əgər biz sülh müqaviləsi imzalayacaqsa, biz niyə bir-birimizi məhkəmələrə verməliyik? Bu da o deməkdir ki, əslində İlham Əliyevin Azərbaycanın o tələbi ki, var ki, şərt kimi qoymuşuq ki, iddiaları geri çək. O, onun ideoloji əsaslandırılmasıdır ki, biz əgər sülh müqaviləsi imzalayacaqsa, artıq beynəlxalq məhkəmələrdə bir-birimizi tək bizi deyil, biz də onları bilirsiniz ki, qarşılıqlı risklər qaldırmışıq, məhkəməyə verməyə mənası yoxdur deyə açıqlama verdi. Ümumiyyətlə, Paşinyana qalsa və onun demək sülh müqaviləsi istiqamətində sürətini kəsməsələr, ayrı-ayrı dövlətlərə bağlı qruplar ki, erməni kilisəsi və s. biz başqa bir məsafəni görərdik. Ermənistan indi başqa bir məsafədə dayana bilərdi. Çox sürətlə gəlirdilər, Azərbaycanın kəndləri qaytardılar. Konstitusiyanın dəyişilməsi istiqamətində addımlar atıldı, onun əsaslarını... Rahat edin.
Dünən çox maraqlı Paşinyan bir çıxış oldu tarix dərsi ilə bağlı dediyi ki, bizim indiyənə kimi, onlara indiyənə qədər ermənilərin tarixi gedirdi, bundan sonra Ermənistan tarixi gedəcək və bu çox ciddi məsələdir. Yəni, min illik mifləri dağıtma haqqında danışır, amma biz onu gördük ki, Qalistanyanın, o keşişin timsalında ortaya sürülmüş proses uğur qazanmadısa, amma sürətini kəsdi Paşinyanın, o hızını və cəsarətini bəli, xeyli kəsmiş oldu. Yəni. Buradan dərhal keçirəm bu qeyddən Pakistan məsələsinə. Elçin bəy çox gözəl danışdı, tarixi aspektləri də, indini də qısa şəkildə özətlədi, ortada bir məqam da var. Pakistan Azərbaycana görə Ermənistanı tanımayan tək BMT üzvüdür. Bəli. İndiyə qədər də Ermənistanı dövlət kimi tanımayıb. Bəli. Və bu misilsiz bir fədakarlıqdır. Bu təkcə Pakistan iqtidarlarının Azərbaycana münasibəti deyil, bu Pakistan xalqının Azərbaycan xalqına, Azərbaycana münasibətidir ki, ilk gündən diplomatik münasibətlər yarandığı ilk gündən 91-ci ilin 12 dekabrında, səhv etmirəmsə, yaddaşım mənə aldatmırsa, yaranan ilk gündən bizim münasibətlər belədir. Pakistanın ilk səfirinlə mən bir media təmsilçisi kimi o illərdə görüşmüşəm yəni. Və tərcümədə təbii ki, bizə çatdırılan mətindən heyrətə gəlmişəm. Onun istiliyindən, bizə olan sevgidən, bizə olan münasibətdən və dünəndə baş nazir, Pakistanın baş naziri Məhəmməd Şərif və Məhəmməd Şahbaz Şərif və Prezident İlham Əliyevin açıqlamalarından o istilik, o mehribanlıq, səmimi qardaşlıq yağırdı və əslində çevrəni də heyrətə gətirən budur. Çünki bunlar ayrı millətlərdir, ayrı-ayrı dildə danışırlar. Başnazirin dediyi ki, biz fərqli dildə danışırıq, amma biz eyni danışırıq. Bəli. Əsas məsələ odur və qəlblərimiz eynidir. Gerçəkdən də elədir. Pakistan müsəlman dövlətləri içərisində nüvvə silahına malik olan, çox qüdrətli orduya malik olan Pakistan spesnazı, yəni xüsusi təyinatlı dünyada birincidir. Bəli. Bir nömrə ilə ölçülür. O böyük məktəbdir. Yeganə nüvvə dövlətidir və bizim arxamızda, bizim yanımızda heç bir maraq güdmədən, heç bir mənafiyə güdmədən hər zaman bizim yanımızda olur. Hələ indindir iqtisadi məsələləri stabilləşdiririk, yeni bir dövlət. Yəni biz Azərbaycanımızı bu bəlalardan Prezident İlham Əliyevin rəhbərliyi ilə çıxarandan sonra indi artıq siyasətə o bütün yəni onu nəyə görə dedim? İqtisadi maraqdan öncə onlarda mənəvi maraq var Azərbaycanın. Yəni demək istəyirəm hələ indi biz iqtisadi məsələləri müzakirə edirik. Pakistanda hər kəs, böyükdən kiçiyə hər kəs Azərbaycanı sevir və mən əminəm ki, bu dostluq, qardaşlığın yeni müstəviyə çıxması, yaxınlaşma Azərbaycan üçün olduqca faydalı olacaq. Və Pakistan üçün də bilirsiniz ki, Azərbaycan da qarşılıqlı olaraq Kəşmir məsələsində, Hindistan-Pakistan arasındakı münaqişə məsələsində daim 90-cı illərdən Heydər Əliyev iqtidara gələn gündən onları Pakistanı dəstəkləyibdi və biz onu da fayda üçün etməmişik. Biz onu da hər hansı bir çıxar üçün etməmişik. Biz onu da həm müsəlman qardaşımız, həm haqq və ədalət üçün etmişik. Sualınıza bir cümlə ilə cavab verirəm. Bəli, Pakistan çox böyük gücdür. Bu 44 günlük müharibə dövründə də önə çıxdı və bunu dünyanın bütün istiqamətlərindən, küncündən, bucağından hər kəs bilir, Ermənistan və onun dostları da bilirlər. Həqiqətən də güclü olması ilə bərabər, lap güçsüz olsa belə, dünyanın hər hansısa bir yerində bir ölkə səni bu qədər çox istəyirsə, xalqı səni çox istəyirsə, bu adama qürur gətirir. Bax, güçsüz bir dövlət olsaydı. Yəni, amma nə yaxşı ki, bizə belə qüdrətli bir dövlətdir. Siz bayaq dediniz ki, xüsusi təyinatları onların seçilir. Elə aviasiyası da Pakistanın çox öndə gedən bir aviasiyadır və o aviasiya Azərbaycan prezidenti müşahidə eləməsi çox yaxşı idi. Yəni, çox qürurlu bir görüntülər idi və elə olmasaydı bu paylaşılmazdı və hər kəs də bunu sevinclə qarşıladı Azərbaycanda da. Ən əsası o küçələrin elə bəzədilməsi, kimi şuarların yəni, yazılması, yəni bunlar həqiqətən çox qürur verici bəli. Görüntülərdir. Amma ermənilər də sakit durmur və durmayacaq da biz əslində belə düşünmüşdük. Doğrudur, bugün yenə vice speaker səviyyəsində bu dəfə Ruben Rubinyan açıqlama veribdi ki, İrəvan qısa müddət ərzində Bakı ilə sülh sazişi imzalamağa hazırdır. Biz bunu artıq 2 ildə eşidirik. Eyni mətində elə bir bir-birinə ötürürlər o mətnləri, hazır mətnlərdir. Ortada nə var? İndi də dünən də bugün bu məsələ mətbuatda da tirajlandı. İrəvanda Şuşa kollecini, yəni texniki məktəbi yenidən bərpa edirlər. Bu bərpa eləməklə əslində yeni vədlər verirlər və nəyəsə yeni bir şeyə hazırlaşırlar. Və son müddət ümumiyyətlə Qarabağdan öz xoşuna köçən
müvəqqəti orada yerləşən ermənilərin qayıtma məsələsini yenidən tirajlayırlar. Ləyaqətli qayıtma deyə bir ifadə var. Bəli, Tural bəy, yəni əslində o bölgənin Milli Məclisinin deputatısınız, Xankəndini bilirsiniz və nələr olacaq və həqiqətən mi onların bax bu qayıdışı məsələsində atdıqları addımları qarşılayacaq bir şeylər eləməliyikmi? Təbii Ermənistan hakimiyyətinin gündəmində biz verilən bəyanatlara, ictimai siyasi proseslərə müşahidə eləyəndə görürük ki, erməni rəsmiləri sizin qeyd etdiyiniz kimi bəzən müsbət mesajlar səsləndirirlər, sülhdən danışırlar, artıq iki ölkə arasında sülh müqaviləsinin imzalandığının çoxdan, vaxtının çoxdan çatdığını və günü sabah həmin o müqaviləni imzalamağa hazır olduqlarını qeyd edirlər. Ancaq digər cəhət tərəfdən başlayırlar həmin o Qarabağdan dırnaq arası qovulmuş insanların hüquqları haqqında danışmağa və yaxud da ki, sizin qeyd etdiyiniz kimi İrəvanda Qarabağla bağlı hansısa tədbirlər keçirməyə bir neçə gün bundan öncə Artsaq dırnaq arası televiziyasının da yenidən fəaliyyətə başlaması kimi, etməsi kimi xəbərlər yayılmışdı. Təbii burada biz görürük ki, Ermənistan hakimiyyətinin, Ermənistan rəsmilərinin dedikləri sözlərlə hərəkətləri uyğun gəlmir və Ermənistanın sülh bağlamaq niyyəti ilk öncə onun deyək, bir nömrəli konstitusiyasından ərazi iddialarının ləğvidir, hələ ki o qalır. İkinci məsələ Ermənistan unutmayaq ki, hələ də öz üzərinə düşən öhdəlikləri 2020-ci il noyabr üç tərəfli bəyanatından irəli gələn öhdəlikləri yerinə yetirməmişdir. Zəngəzur dəhlizi hələ də fəaliyyət göstərmir. Yəni, bütün bu məsələlər onu deməyə əsas verir ki, Ermənistan sadəcə olaraq öz ipi öz əlində olmayan subyekt kimi özünü aparır. Təəssüflər olsun ki, biz görürük ki, Ermənistanın xüsusilə də Ermənistan-Azərbaycan post-münaqişə dövründəki normallaşma prosesi ilə bağlı qərar vermə qüdrəti özündən asılı deyil. Bunu biz xarici ünsürlərə bağlaya bilərik. Bunu Avropa İttifaqı, Fransa, erməni diasporunun orada ciddi təsiri. Bugün Paşinyan hakimiyyəti sirr deyil ki, qərbdən çox güclü şəkildə asılıdır və Ermənistan-Azərbaycan normallaşması ilə bağlı bütün məsələlərdə Ermənistan orada müstəqil olaraq qərar vermək qüdrətinə malik olmayan oyunçudur. İndi sonuncu görüş oldu Xarici İşlər Nazirləri arasında NATO 75 sammiti Vaşinqtonda. Bəli, çox müsbət bir atmosferdə keçdi Blinkenin şəxsən iştirakı ilə. Bu bir daha Amerikanın... Blinken niyə tələsir? Bilirsiniz, Blinken Cənubi Qafqazda Amerika öz təşəbbüsünü, öz nüfuzunu əldən vermək istəmir. Xüsusilə də nəzərə alsaq ki, Azərbaycan artıq müstəqil siyasət yeridir. Azərbaycan öz milli maraqlarını qoruyur və heç kimin diktəsilə oturub durmur. İkinci, ABŞ və Qərb Gürcüstanda etmək istədiyi planları həyata keçirə bilmədilər. Bilirsiniz, Gürcüstan hökuməti öz mövqeyində durdu, əyilmədi, sınmadı və yeganə qalır Ermənistan üzərindən hansısa manipulyasiyalar etmək, Cənubi Qafqazda təşəbbüsü əldə verməmək və Rusiyanı təbii ki, Cənubi Qafqazdan və xüsusilə də Ermənistandan bir dəfəlik sıxışdırıb çıxartmaq ABŞ-ın gündəmindədir. Biz bunu aydındır. Əslində elə artıq ölkə başçısının Pakistana rəsmi səfəri başa çatdı və bu xəbəri də çatdırmaq istəyirdim ki, bu uğurlu bir səfər oldu və səfərin təbii ki, yekunlarını da ayrıca müzakirə edəcəyik. Çünki orada müqavilələr, sazişlər, iqtisadi, mənəvi, mədəni, tarixi əhəmiyyət daşıyan sənədlər də imzalanıb. Amma bir məsələ, Elçin müəllim, əslində mənim üçün çox maraqlıdır. Amerika niyə belə tələsir? Dünən gördük Amerikadan gələn o xanımın gedib qutab bişirməyi və bu Qarabağdan o güyə çıxarılmış, qovulmuş güyə ermənilərin haqlarını qutabla özdə qeyd eləyən o xanımın addımlarını ABŞ-ı tələsir. Britaniyada siyasi dəyişiklik oldu, hakimiyyət dəyişikliyi oldu və Fransanın başı seçkilərə qarışıb. Nələr olacaq və ABŞ-ı niyə tələsir? Ola bilərmi ABŞ-ı Rusiyanın Ukraynada hansısa bir uğur qazanacağı təqdirdə və yaxud da ola bilsin ABŞ-da hakimiyyət dəyişikliyindən sonra bir sülhə yaxın bir şey olsun Rusiyanın Ukrayna arasında. Bundan sonra Rusiyanın yeni maraq dairələri yarana bilər. Ona qədər bir çox məsələləri həll eləmək istəyir. Ola bilər? Qədim Lidiyanın hökmdarı Midas vardı. Rəvayətlərə görə o əlini nəyə vururdu, qızıla dönürdü.
ABŞ Cənubi Qafqazda 50 nəyə vurur, o darmadağın olur. Antony Blinken canına cəfa verib, NATO samitindən istifadə edərək, həm ziyarət, həm ticarət mizantropiyasını əldə rəhbər tutaraq, güya vasitəçilə moderator olmaq istəyir ABŞ və Azərbaycan və Ermənistan arasında gedən iki tərəfli danışıqlardır. Biz bunun marağında deyilik. Amma vasitəçi olursa buyursun. Fəqət ki, moderasiya və vasitəçilik prinsipi özü jurisprudental olaraq bir məsələni ehtiva edir. O da yeni təkliflərin gündəmə gətirilməsi. Biz Birləşmiş Ştatlardan hər hansı bir yeni təklif eşitməmişik. Tam əksinə. Birləşmiş Ştatlar bizi dilə tutur, təzyiq edir, açıq şəkildə pressing edir ki, biz sülh müqaviləsini tezliklə imzalayaq. Niyə tələsir ABŞ? Bunun çox sadə açması var. Birincisi, noyabrda seçkilər gedəcək. Birləşmiş Ştatlardakı erməni icması çox inciyib demokratlarla. Vəziyyət uyarı çatıb ki, Amerika Milli Erməni Asambleyası və Amerika Erməni Kongresi öz sosial şəbəkələrində əvvəllər tənqid edirlər. İndi isə söylər demokratlara və təhdir edirlər. Çünki demokratlar onları aldadırlar. Ümumiyyətlə, Birləşmiş Ştatlarda Kapitoli təpələrində erməniləri aldatmaq milli idman növrə çevirilir. Hamı aldatır. Hətta Birləşmiş Ştatlar indiki rəhbəri Özyeriyən Baba o da ermənilərə aldadır. Vaxtı olanda ya ruhlarla görüşür, ya səmaya salam verir, ya kimlərcə mifik qəhrəmanlarla, qunumlarla, yaxud da elflərlə görüşür, ya da Trump'ı deyir ki, vice-prezidenti, ya öz arvadı, prezident elə nəyəsə, onun macərlərindən işin yoxdur. Məsələ bundan ibarətdir ki, ABŞ çalışır ki, erməni icmasını ələ alsın. Bu bir. İkincisi, demokratlara hava su kimi Transqafqazda geosiyasi qələbə lazımdır. Aha. Üçüncüsü, Rusiyanı sıxışdırmaq və burada ikinci cəbhə açmaq məsələsi. Rusiyanın Ukraynadakı müharibədəki qələbəsinin ehtimal səviyyəsi Qalapagos adalarında spağaların stratosferə uçmasına bərabər bir şey. Yəni, mümkün olan bir şey. Bu bir. İkinci məsələ də. Amerika bizə deyir, sülh müqaviləsini imzalayın. Biz deyirik, niyə? Bu suala cavab yox. Sülh olsun, stabillik olsun, bla bla bla. Amerika'da bir şey. Ama sülh ve stabillik olmayacak. Ermənistan konstitusiyasının preambulasıdır. Ermənistan dövlət müstəqillik aktından bəyannaməsində bilavasitə istinad olduqca hər hansı sülh müqaviləsindən söhbət gedir. Amma bir anlıq təsəvvürdəki sülh müqaviləsini imzaladıq. Nə olacaq? Ermənistan parlamentindəki olan bu xalifə bu sülh müqaviləsinin denonsasiyası təklifini də tələb edərək səs vermə təklif edəcəklər. Parlament həmin müqaviləni göndərəcək Konstitusiya Məhkəməsinə. Konstitusiya Məhkəməsi qərar verəcək ki, bu qanun ziddir, konstitusiyaya ziddir və denonsasiya edəcək. Biz özümüzü o qədər ucuz tutmaq niyyətində deyilik. ABŞ əgər istəyirsə ki, sülh müqaviləsi imzalansın, Ermənistana göstərdiyi münasibəti bizə göstərir. Ermənistana sürəkli hərb, maliyyə, siyasi yardımlar, Müsaidin rəhbəri Samantha Power Test of Artsakh adlı bir sərgiyə gedib İravanda orada bizim kutabın erməni versiyası olan Jengalov Haç pişirib. Niyə edilir? Qarabağlı ermənilər düşünmüyün ki, sadəcə Azərbaycana təzyiq vasitəsi. Yox, dediyim kimi, biz hazırlaşmalıyıq. Bizə qarşı məhkəmə iddiaları olacaq, bu qaçılmazdır. Amma Qarabağlı ermənilər bu dəqiqə Azərbaycan uzqar kəndlərində sahibsiz itlərin əlinə düşmüş xəstə dovşan kimi. O orada artır, bu burada artır. Qərb və Rusiya arasında Qarabağlı erməni mövzusu bir ping-pongdur. Bir stolüstü tenisdir. Hər kəs istəyir ki, onun əlində olsun. Paşinyan da bunu başa düşür. Gəh Rusiyan əsəbi ilə oynayır, Şahramanyanın avtomobili müsadə edir. Sonra Qərbin əsəbi ilə oynayır, Şuşa kollecini açır. Bunlar hamısı Rusiyada Qərbin arasında olan dartışmadır. Biz də bunu rəhmətli Cəlil Məmmədquluzadə demiş ki, bu vaqeni qovzayaraq seyr edirik. Və bilirik ki, bunun axırı nə ilə bitəcək. Biz ABŞ-ın sülh istəklərini son 30 ildə gördük. Fransanın da, Rusiyanın da. Biz yeni 30 il gözləmək niyyətində deyilik. Yox, onlar bu oyun qaydalarını dəyişərək futbol meydançasına, hakkey dəbliqəsindən girmək istəyirlərsə, özləri bilərlər. Amma bircə şey bilməliyik, Rusiyanın mövqələrinin indi möhkəmlənməsinin yeganə səbəbkarı Amerika Birləşmiş Ştatları. Özünün yaratmaz bölgə siyasəti və Rusiya ilə geosiyasi hegemonluq uğrunda mübarizə. Və sonda onu bildirmək istəyirəm. Qarabağlı ermənilər məsələsi, biz həmən o preambulasından biz çıxartsaq, prinsipial məsələ o deyil.
prinsipal məsələ budur ki, bizə nəyin bahasına olursa olsun, qərbin maraqlarını unutaraq müqavilə imzalatdırmaq çalışırlar. Fəqət Azərbaycan və Ermənistan arasında şərti dövlət sərhədinin sadəcə 12 kilometr delimitasiyonu, demarkasiya hələ başlamayıb. Ermənistan konstitusiyasında bizə qarşı anneksiya iddiasının təsbitləndiyi, legitimləşdiyi maddə hələ də qalır. Və Qarabağlı sonda ermənilər məsələsində. Əslində, siz bayaq bir məqama toxundunuz, Rauf bəy, burada təhlükəli nədir, mən hesab edirəm. Əslində, bu məsələ hətta başlansa, konstitusiya dəyişiklik məsələsi və konstitusiya məhkəməsinə getsə, orada köhnə hakimiyyətin təyin elədiyi adamlardır və biz bunu bundan öncəki hadisələrdə də Paşinyanın hansı maniyələrdə rast gəldiyini gördük məhkəmə sistemində. Çünki orada hakimlərin əksəriyyəti köhnə komandadır və tam dəyişə bilməyibdir, hələ tam dəyişiklik baş verməyibdir. Nəticə itibarilə orada da bir maniyə ola bilər və bu maniyəni istəyənlər də var. Əslində, konstitusiyada dəyişikliyin olması bu bir günün, bir ayın, hətta mən deyərdim, üç ayın işidir. Buradan nə çıxır? Nə çıxır? Biz tələsmirik. Amerika tələsə bilər, ermənilər tələsə bilər, başqası. Biz müharibədə, sahədə zəfərimizi qazanmışıq. İki dəfə status quo-nu yeniləmişik. Hər ikisində də dünyaya onu sanksiyasız, zərərsiz, zədə almadan qəbul etdirmişik. Və COP29 o sonuncu sentyabr status quo-sunun təsdiqidir dünya tərəfindən, taclandırılmasıdır. Bunu da təmin edə bilmişik. Ermənilər narahat olsunlar. Diskomfort vəziyyətdə onlardır. Böhran vəziyyətində onlardır. Gərginlik keçirən onlardır. Onlarda bilirsiniz nə var ki? Ya, onlar da ola bilər, birdən yeni düzlənərik. Məsələn, Paşinyan ona nail ola bilir ki, bu Ermənistanda açıq qapı siyasəti yürütsün, çeşitli dünya güclərini orada toqquşdursun. Yəni, qarşı-qarşıya qoya bilsin. İstər Zəngəzur dəhlizi məsələsində, istər sərhədlər məsələsində, digər başqa sülh müqaviləsi məsələsində, Türkiyə ilə münasibətlər məsələsində və s. Biz ötən il bu zaman sülh müqaviləsi imzalasaydıq, biz Xankəndini antiterror əməliyyatı ilə azad edə bilməzdik. Haqlısız. İndi ortada Ermənistanın hələ də bizə vermədiyi dörd kəndimizin məsələsi var. Bizim torpaqlarımız hələ də işğal altındadır. Orada hələ də düşmən əskərinin çəkmələri hərəkət edir və bizim torpağımızı tapdıyır. Yəni, əgər ermən, üstəlik başqa nüanslar var, Zəngəzur dəhlizinin açılmaması, ermənilərin, Fransanın ya hansısa bir X dövlətin təhriki ilə sərhədlərdə destabilizasiya həyata keçirməsi. Yəni, biraz Azərbaycan prezidentinin şərtləri də onu diktə edir ki, yəni, belə bu sürətlə olan bir proses olmayacaq. Azərbaycan tələsmir və hər şeyin bütün daşların öz yerinə oturmasını gözləyir. Gəlin, biraz əvvələ gedək. Tural bəy, daha doğrusu bir öncə görmə kimi çıxmasın, amma bir proqnozlarımızı da bir düşünək. Fərz edək, Amerikada hakimiyyət dəyişdi. Başqa bir şəxs prezident oldu. Britaniyada artıq dəyişib və Fransada da aydın məsələdir, vəziyyət nədir? Yəni, o böhran və böhran nəticəsində kabinetdə də dəyişikliklər ola bilər və olur artıq. Bütün bunlar oyunçuları da dəyişiklik edəcək mi? Regiona onların təsiri. Məsələn, Amerikanın yeni administrasiyasının gəlişi ilə nəsə dəyişə bilər mi? Bilirsiniz, təbii ki, müvafiq sizin dediyiniz ehtimallar həyata keçirilə bilər, keçə bilər, hakimiyyətlər dəyişə bilər o ölkələrdə. Ancaq yenə də regionda əsas formalaşmaqda olan geosiyasi vəziyyəti istiqamətləndirən Azərbaycandır, müttəfiqləri Türkiyədir, Türk dünyasıdır. Bugün nəyə görə biz Türk Dövlətləri Təşkilatının yeni bir güc mərkəzi kimi formalaşmasını hər yerdə bildiririk? Nəyə görə Azərbaycan bugün artıq böyük qlobal proyektlərin olduğu Şanxay Əməkdaşlıq Təşkilatı, BRICS kimi qurumlara dəvət alır, prezidentimiz ora səfərlər edir. Bu, onu göstərir ki, sizin qeyd etdiyiniz kimi, ABŞ-da da, Fransada da seçkilər keçirildi. Nə oldu? Onlar Cənubi Qafqaza münasibətdə heç bir şey edə bilməyəcəklər. Çünki real yerdə vəziyyəti Azərbaycan və onun müttəfiqləri artıq müəyyənləşdirir. Reallıq ondan ibarətdir ki, artıq bizim diktəmizdən kənarda, bizim çəkdiyimiz o xətlərdən deməli, kənarda Azərbaycana qarşı, Cənubi Qafqaza qarşı müdaxilələrin edilməsi yel verilməzdir. Məsəl üçün, bayaqları siz danışdıq, biz Pakistan-Azərbaycan münasibətləri, strateji münasibətlər elə bir həddə çatıb ki, bu münasibətlər Azərbaycanın uzaq Çindən Avropaya, orta dəhliz xətti üzərindən, eyni zamanda Hind okeana
Pakistanın üzərindən Hind okeanına çıxışını əldə edir. Azərbaycan bugün artıq Hind okeanına, dünya okeanına çıxa biləcək müttəfiqə sahibdir. Bugün Qvadar hava dəniz limanı Pakistanda artıq Azərbaycan strateji müttəfiqi kimi bizim sərəncamımıza veriləcək. Biz məhsulların Avropadan uzaq Çinə qədər daşınmasında bir hub ölkə rolunu biraz da genişləndiririk. Artıq yeni dünya okeanına çıxış əldə edirik. Və bütün bu faktorların kontekstində mən hesab etmirəm ki, başqa ölkələr Cənubi Qafqazda hansısa real dəyişiklik etməyə çalışır. Amma təbii ki, bu cəhdlər olacaq. Məsələn, Kanadanın səfiri gəldi və Qarabağdan öz xoşuna köçən ermənilərin halını acıdığını və onların qayıtmaq haqqının olduğunu dedi. Yəni, Kanadanın nə adiyyatı var? Qayıtma haqqı bizdə də var. Və Azərbaycan prezidentinin mövqeyi də burada səslənir ki, qərbi Azərbaycanlar. Dərhal da erməni mətbuatında bu məsələ tirajlandı ki, 11 min şəxs artıq Qarakilsə rayonuna, məhz Qarakilsə rayonunu nəzərdə tuturlar, qayıdır və bununla da, çünki Qarakilsə həm də strateji rayondur, İran-Ermənistan yolu üzərində yerləşən əsas rayonlardan biridir və hər iki tərəfindən də Azərbaycandan sərhəddir. Yəni, qərb tərəfi Naxçıvan istiqamətindədir, şərq tərəfi də bizim Azərbaycanın Zəngəzur yəni hissəsinə daxil olan, qərbi Zəngəzura daxil olan Qarakilsə Şərqi Zəngəzura daxil olan rayonlarla sərhəddir. Bu bir növ bir körpüdür və strateji bir şeydir. Ümumiyyətlə, bu Qərbi Azərbaycan məsələsi, Ermənistanın narahat eləməsi aydındır. Şuşa texnikumunun bərpası, indi bir tərəfdən də düz deyir, Şahramyanın maşının əlindən alınır, içindən də narkotik çıxdı. Çox maraqlı nüanslar olur ümumiyyətlə orada. Ola bilərmi bunlar da bir adekvat cavab kimi, buradan da girdiman cəmiyyəti yaradıb, onun tədbirlərini keçirirlər? Bilirsiniz, biz yenə də burada real güc, insan hüquqları kontekstində danışırıqsa, Qərbi Azərbaycan icmasının hal-hazırda fəaliyyəti, onun ortağa qoyduğu, planlar, həyata keçirilən tədbirlərdən Ermənistan tərəfi onun havadarları çox narahatdır. Ona görə bütün bunlar hamısı artıq reaktiv xarakterli, reaksiya xarakterli addımlardır. Güya öz aləmlərində Qərbi Azərbaycan real insan hüquqları, real öz torpaqlarına, dədə-baba torpaqlarına dönməyə hazır olan insanların qarşısını almaqdan ötürü güya özlərinin planlaşdırdığı tədbirlərdir. Bilirsiniz, Kanadanın səfirini siz vurguladınız. Kanada özü hal-hazırda baxmaq lazımdır. Kanadada hakimiyyətdə olan Trudeau sülaləsi fransızlardır. Quebec əyalətindən çıxmış və Fransaya bağlı olan böyük qərarları, mühüm qərarları, taliyyə yüklü qərarları Yelisey sarayından alan bir sülalənin səfirindən gəlib Azərbaycanda, Bakıda ermənilərin insan hüquqlarından danışması təbii gülünsdür. Biz bunu ciddi qəbul eləmirik və eyni zamanda parlamentarilər kimi də 6-cı çağırış olaraq biz dəfələrlə beynəlxalq təşkilatlarda vurğuluyurduq ki, əgər insan hüquqlarından danışırıqsa, burada selektiv insan hüquqları söhbət yoxdur. Bu, bəli. Hamısı bir yerdə insan hüquqları kompleks şəklində olmalıdır. Qərbi Azərbaycanların da öz dədə-baba torpaqlarına ləyaqətli geri dönüşü, hansı ki, beynəlxalq hüquqda da beynəlxalq təsisatlar bu sözü çox xoşlayır, həyata keçirilməlidir. Ona görə də sizin qeyd etdiyiniz nəinki kəndlərə, yüz minlərlə Azərbaycanların öz doğma torpaqlarına geri dönməsi gələcək normallaşma prosesi, sülh müqaviləsindən sonraki dövrdə önəmli faktor olacaq ki, insanlar öz dədə-baba torpaqlarına... Elçi Məlif, buyurun. Sözüm yarımçıq kəsədi, tamamlamadım fikrimi. Buyurun, bütün bunlara baxmayaraq dediklərimizə Azərbaycan regionunda sülh gündəmini təklif edən ölkədir. Amerikanın təklif etdiyi və onun masasındakı sülh yox, iki tərəfli münasibətlərdə Azərbaycanın şərtləri ilə, o şərtlər də beynəlxalq hüquq normalarına uyğundur. Bir ölkənin anayasasında, konstitusiyasında iki Türk ölkəsinə iddia varsa, Türkiyənin 6 regionuna iddia edilsə, Azərbaycanın Qarabağ bölgəsinə iddia edilsə, təbii ki, onların geri çəkilməsi tələbindən doğal, təbii bir tələb yoxdur. Və bu şərtlər içərisində təbii ki, biz öz qonşu dövlətlə münasibətləri normallaşdırmaq istəyirik. Amma görünən budur ki, indi biz alt qatda bağlı qapılar arxasında gedən danışıqları eşidə bilmirik. Amma görünən budur ki, Amerika Birləşmiş Ştatları istəyir ki, Azərbaycanla sülhdən daha əvvəl Ermənistanın Türkiyə ilə münasibətlərinin, ən azından sərhədlərin açılması məsələsini 2009-cu il Zürih protokolları xəritəsi əsasında onu həyata keçirsin, həll etsin. Yəni, iki fragmentə bölsün Ermənistanın həm Türkiyə və Azərbaycanla normallaşması. Bilirsiniz, Türkiyə də Azərbaycanın şərtlərinə razılaşıb. Onu bölmək istəyirlər. Təbii ki, bu da baş tutan
məsələ deyil. Elçin müəllimlə bir məsələni soruşmaq istəyirəm. Elçin müəllim, söyləriz bu beynəlxalq məhkəmələr özü 2 dəfə siz çıxışınızda qeyd elədiniz. Doğrudanmı ciddi bir təhlükə gözləmək olarmı bu hazırlıq proseslərindən? İddialar aydındır, Ermənistanın qaldırdığı iddialar aydındır. Bu məhkəmələrin baş tutacağı, real bir qərarlar çıxacağını və yoxdur. Ümumiyyətlə bunların bu proseslərin gedişatı sizcə necə olacaq və biz qarşısını almaq üçün hansı addımları yenə də atmalıyıq? Əvvəla, ümid edirəm ki, Kanadalı diplomatlar, siyasətçilər və yaxud da hər hansı bir şəxs bizi verir. Kanadanın səfiri, Kanadalı siyasətçilər Ermənistan istədikləri qədər gedib gələ bilərlər. Öz qayğılandıqlarını, təşvişlərini, öz narahatlıqlarını bildirə bilərlər. Mən də sizin vasitənizlə Kanadadakı Aleutlar, Tlinkitlər, Inuitlar, Eskimoslar, Krolar, Ojibeylər, Şoşonlar, Siular, Piular, Mandan ümumiyyətlə, axırda da Kembeba xalqıdır. 14 xalqın və tayfanın hüquqlarının kobud şəkildə pozulmasına etiraz edirəm. Həmən xalqların öz milli müqəddəratlarının təyin etmə hüquqlarının onlara təqdim edilməsini və Kvebekdə keçirilən müstəqillik referendumunun saxtalaşdırılmış nəticələrini yenidən baxılaraq təsdiqlənməsini tələb edirəm. Bu mənim hüququmdur. Demirlər ki, hər bir azad insan selektiv, qeyri-selektiv olaraq hüquqa yanaşma yoxdur. Bunu etdim. Qaldı ki, məhkəmələrə. Bir daha təkrar edirəm. Anthony Blinken'in bari Avropa-Avrasiya məsələləri üzrə köməkçisi James O'Brien, bilavasitə sabiq Yuqoslaviya məsələsi üzrə ixtisaslaşmış hüquqşünasdır. Özü çox peşəkar bir hüquqşünasdır. Əgər siz fikir versəniz, həm Gellap'ın sorğularında, həm də ki, Freedom House birbaşa ABŞ Dövlət Departamenti tərəfindən idarə olunur və mən tam məsuliyyətlə bildirirəm. Həmən hesabatda məhz Azərbaycandakı Qarabağlı ermənilərin güya başlarına gətirilən etnik təmizləmə adlandırıladırlar arasında Yugoslaviya ilə eyniləşdirilir. Senari çox bəsitdir. Sülh müqaviləsini imzalamağa bizi təhrik edirlər. Daha sonra isə Qarabağlı ermənilərin hüquqlarının və geri dönüşlərinin tələbi ilə Beynəlxalq Cinayət Məhkəməsində, Beynəlxalq Ədalət Məhkəməsində bizə qarşı iddia qaldıracaq. Nikol Paşinyanın məhkəmə iddiaları bağlı verdiyi bir az substantativ açıqlamasına gəldikdirsə, o açıqlamaya inanmaq ümumiyyətlə dəyməz. Çünki o saxtakarlıq və yalanın bir nümunəsidir. Qaldı ki, Qarabağlı ermənilərlə bu məsələ ilə bağlı biz nə etməliyik? Çox asan. Bir, Ermənistanın Sezar haubitsaları 155 mm çapı Fransadan aldığını nəzərə alsaq, biz şərti dövlət sərhədinin təhlükəsizliyini təminatı üçün Ermənistanın içinə doğru 30 kilometrli təhlükəsizlik bufer zolağının yaradılması tələbi ilə çıxış edə bilərik və edəcəyikdir. İkincisi, geri qayıdış məsələsi əgər yaxşı məsələdirsə, hüquqa uyğun məsələdirsə, onda biz də tələb edirik ki, 253.6 min nəfər Azərbaycanlı, hansı ki, müxtəlif illərdə, ümumilikdə isə 800 min nəfər Azərbaycanlıdır, 48-ci ildən bu yana məcburi şəkildə Ermənistandan çıxarılırlar. Onların heç olmasa ilkin mərhələdə 144 min nəfərinin Ermənistanın 4 marzına, yəni 4 əyalətinə qayıdışı təmin edilməlidir. Bu, reversiv şəkildə, paralel şəkildə həyata keçirilməlidir. Sonra, əgər onlar Xankəndidə ermənilərin yaşamasını tələb edirlərsə, biz də tələb edirik ki, paralel olaraq, yəni gizli effektli hüquqda deyilir, İravanda, Gümrüdə və digər şəhərlərdə Azərbaycanların yaşayışı təmin olmalıdır. Hə, əgər onlar təzminat məsələsi qaldırmağa çalışsalar, lap yaxşı, Azərbaycanlılar oradan çıxanda özlərini heç nə götürmürlər. 24 saat ərzində onları çıxmağa vaxt verilir. Qarabağlı ermənilər kimsə o vaxtı verməmişdir. Biz hazırıq. Həm hüquqi baxımdan, həm yurtdırımdal olaraq, həm hüquqi müstəvisində, həm siyasi müstəvisində. Girdiman təşkilatının adını çəkdiniz. Qərbi Azərbaycan icması bu dəqiqə inandırım sizi Ermənistanı qorxudan ən böyük qurumlardan birisidir. Və Qərbi Azərbaycan icmasının cavab olaraq Girdiman təşkilatı yaradı. Orada 3 təşkilat var. Armavir təşkilatı, Krasnodar təşkilatı və Girdiman təşkilatı. Amma bu boş məsələdir. Rauf bəyin və Tural bəyin sayğıdəyər həmkarların qeyd etdiyi kimi Azərbaycanın siyasəti hücum siyasəti deyil, hücum diplomatiyası deyil. Biz sadəcə onları qədim şərb bir deyibi var, onu Yunus Əmrəyə istinad edirlər. Bizim tafta qapımızı döyənin biz mütləq şəkildə dəmir darbazası döyəcəyik. Bunu hər kəs bilsin.
Çox sağ olun İlkin Məhəmməd. Sizin də mövqeyiniz bu məsələdə həm çox maraqlı səsləndi fikirləriniz, eyni zamanda bir aydınlıq da gəldi. Çünki bu məhkəmə məsələsindən qorxudan qüvvələr var. Və bu nə qədər qaranlıq qalırsa, adam qaranlıqdan daha çox qorxur. Əslində, mən belə düşünürəm ki, Azərbaycanla sülhün bağlanmaması və yaxud ümumiyyətlə Azərbaycan tərəfinin çox konkret tələblərinin olması və bu prosesin uzanması üçün də bir oyunlar quracaqlar ki, Azərbaycanı başqa cür razı salsınlar. Əlbəttə, burada beynəlxalq təzyiqlə yanaşır, başqa təzyiqlər də ola bilər. Bu da istisna deyil. Amma Azərbaycanın məhz Şanxayda belə iştirakı və erməni mətbuatı yazdı ki, Şanxayda əsas parlayan ulduz İlham Əliyev idi. Və bunu çox ciddi bir mətbuat yazdı. Çox qəribədir. Orada böyük ölkələrin və əsas söz sahibi olan ölkələrin bir başçıları ilə bərabər Azərbaycan prezidenti iştirak edirdi və parlayan ulduz olmasında səbəbləri vardı. Çinlə Azərbaycan arasında çox mühüm sənədlər imzalandı. Bə. Mən hesab edirəm ki, bu bir yeni bir dövrdür, yeni bir mərhələdir. Biz əslində yenə qədər Çinlə var əməkdaşlıq, amma artıq yeni bir mərhələyə daxil oluruq. Bu Pakistanla yaxınlaşmamız da Çinlə yaxınlaşmamızı bir körpü rolunu oynayacaq. Həm də, həm də Pakistan bir körpü. Ən yaxın müttəfiqi Pakistanın Çindir. Özü il vaxtda nəzərə alsaq ki, Hindistanda da böyük bir erməni sevgisi var və biz də gərək bu məsələdə konkret olaq, bu Hindistan sərgisi... Zamanında biz doğru... Bəli, əslində o Hindistan sərgisini də yığışdırmaq lazımdır. Artıq etmək lazım deyil. Pakistan sərgisi daha maraqlı olar bizim üçün. Bir də Hind filmlərini də yığışdırsaq, məsələ ümumiyyətlə bitər. Bu məsələnin həqiqətən onda bizim üçün xoş gələrmi? Tutaq ki, bir Pakistanda oturub bir Pakistanlı erməni bir filminə baxsın və yaxud da mahnısına qulaq asın. Erməni günləri keçirsin. Heç vaxt onu eləməzlər. Heç ölkə kimi tanımırlar. Ha, biz də bu addımı ataq. Biz də heç tədbirlərini keçirməyək. Burada onların filmlərini də göstərməyək və bu bir nə bilim həsəd ki var Hindistana, onu da bir yığışdıraq. Adam bütün mümkün düşmənçiliyi eləyir bizlə. 44 günü müharibədə də bizə qarşı pis oldu, ondan sonra da silah verir. Hətta Hindistanın... Düşmənə kim silah verirsə, avtomatik olaraq düşmən, o da... Düşmən, neyinə məlidir? Biz dostum. Fransaya qarşı, yəni bu məsələlərdə necə sərt isə Hindistana qarşı, məncə, yəni vətəndaş olaraq, cəmiyyət olaraq insanlara olmamız lazımdır. Əsas məsələ odur ki, Azərbaycan bütün bu söylənilərə hazır idi. Özə çoxdan hazır idi və biz bilirdik ki, bu oyunlar olacaq və bu oyunların hələ daha tünd versiyalar olacaq. Qutab pişirənlər də tapılacaq, hələ gedib orada Azərbaycan xörəklərini erməni adı ilə təqdim edən erməni doğasında bulayacaqlar. Çox şeylər eləyəcəklər, bunlar bu işlərdə azdılar. Amma unutdular, bir şey unutdular ki, bax o getdikləri tədbirin yeri, örtülü bazar adlanan ərazi vaxtilə Azərbaycanlıların yaşadığı Təpəbaşı məhəlləsi idi. Düz üzbəüzündə göy məscid vardı, arxası Təpəbaşı məhəlləsi idi. Yəni bütövlükdə ora. Demək biz o torpaqlara qayıtmaq haqqımızdı. Və necə ki Qutabımızı oğurlayıblar, necə də şəhərimizi oğurlayıblar, məhəlləmizi oğurlayıblar. Və biz bura qayıdacaq sözsüz. Ermənilərin təlaşları olub-olmamasının asılı olmayaraq Azərbaycan sülhü istəyir. Amma onu da bir ləyaqətli şəkildə istəyir. Biz heç bir ləyaqətsiz addım atmamışıq heç kimə qarşı. Ona görə sülhümüz də, danışıqlarımız da ləyaqətli olmalıdır. Qonaqları bir də təqdim edeyim. Rauf Arifoğlu, Yeni Musavat Media Qrupunun rəhbəri, Tural Gəncəliyev, Milli Məclisin deputatı və Elçin Aloğlu, araşdırmaçı jurnalist. Təşəkkür edirəm hər birinizə, minnətdaram, hər birinizə uğurlar diləyirəm.